Qarabağ klubu əsas ulduzlarından Yasin Benziyanı itirə bilər. Mediada yayılan məlumata görə 29 yaşlı oyunçu Fransa komandalarının maraq dairəsindədir. Belə ki, Benziya yetirməsi olduğu Lyon-la yanaşı Nitsanın da əsas hədəfinə çevrilib. Lakin köhlən atlarla müqaviləsi 2025-ci ilə qədər olan futbolçu gələcəyi ilə bağlı qərar verməyə tələsmir. Qeyd edək ki, karyerası ərzində Fransanın Dijon və Lille, eləcə də Türkiyənin Fənərbağça və Hatayspor komandalarında çıxış edən Yasin ötən ildən Qarabağın formasını geyinir. Transfermarkt portalına əsasən dəyəri 1 milyon avro olan Əlcəzairli oyunçu Ağdamlıların heyətində 53 görüşdə meydana çıxıb. Bu maçlarda 16 gol və 15 məhsuldar ötürmə müəllifi olan Benziya Ağdam təmsilçisi ilə 2 dəfə ölkə çempionu olub. 2016-cı ildən Əlcəzair millisinə də çağrılan Yasin 4 qarşılaşmada 2 gol vurub.